Və biz tez-tez digər şəhərə qastrol səfərlərinə gedirdik, Lalə Qızlar ansambli ilə. Və orada bir insan, o da gənc idi, ailələrindən mənə onun sevgisini açıb deyən oldu ki, bəs Firuzə, mənim qardaşım sizi ilə evlənmək istəyir. Siz buna necə baxırsınız? İcazə verərsinizmi? Biz Bakıya gələk, sizə elçi. Mən də səhnəni çox sevirdim. Yəni, sənətə yeni başlamışam. 72-ci ildə sənətə gəlmişəm və 70-ci illərin sonuna doğru gedirik. Lap sonuna ya, ortalarına yaxın. Elə bir ki, səhnəyə 3 ildir, 4 ildir gəlmişəm. Mən də dedim, xeyr, əsla, ona görə ki, mən sənətimi çox sevirəm. Mən müğənni olmaq qəti qərarımdır. Çünki mən uşaq yaşlarından məşğulam musiqi ilə. Və bu izdivac çox çəkdi. Necə, yəni, uzun müddət davam etdi. Bir müddət təşkil elədi. Bir 6 ay ərzində. Elçi düşdü. Yəni, bəli. Mən elə dedim, yox ki, yox. Niyə Firuzə xanım? Mən səhnəni çox sevirdim, Lətafət xanım. Və indi də peşman deyiləm. Düzdür, çox alicənab bir ailə idi. Çox möhtəşəm bir ailə idi, çox kötüklü bir nəsil idi və mən səhnəni dəlicəsinə sevdiyim üçün hər zaman deyirəm, mən sənətimin Leylasıyam, mənim sevgilim mənim səhnəmdir. Bax, o səhnə. Mən onu çox sevirəm.